Ankarada Azərbaycan xalqının qəhrəman övladlarından olan general Polad Həşimovun xatirəsi ehtiramla yad edilib. Şəhidə 2021-ci il Avrasiya Xidmət mükafatı verildiyi elan olunub. Avrasiya İqtisadi Əlaqələr Cəmiyyətinin sədri Hükmət irad bildirib ki, bu il qurumun mükafatına layiq görülənlər arasında Göçəmlər dövlət adamları, ictimai-siyasi xadimləri var. Azərbaycanın qəhrəman övladı, şəhid general Polad Həşimovada 2021-ci il Avrasiya xidmət mükafatı verilməsi qərarlaşdırılıb. Sonra şəhid generala həsr edilən sənədli film nümayiş olunub. Ardından Polad Həşimovun anası Səmayə Həşimovaya Avrasiya xidmət mükafatı təqdim edildi. Türkiyədən daha bir xəbərimiz var. Türkdili dövlətlərin əməkdaşlıq şurasına media forumu keçirilir. Tədbiri Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsi təşkil edib. Köklü keçmiş, güclü gələcək şüarı ilə keçirilən forumda Türk şurasına üzv ölkələr Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızistan Özbekistan və müşahidəçi dövlət Macaristanla yanaşı, Türkmənistan və Şimali Kiprdan olan media nümayəndələri, akademiklər, dövlət qurumları və təşkilatlarının yüksək vəzifəli şəxsləri, sosial media fenomenləri, universitet tələbələri iştirak edirlər. 3 gün davam edəcək forumda Türk dünyasında media, serial və film sektorlarında əməkdaşlığın inkişafı, sosial media və dezinformasiyaya qarşı birgə mübarizə yolları müzakirəyə çıxarılıb tədbirin açılışında forum iştirakçılarına video formatda müraciət edən Türkiyə prezidenti Recep Tayyip Erdoğan Ermənistanın Azərbaycanə qarşı təcavüzünə, xüsusilə 44 günlük vətən müharibəsində Azərbaycanlı din cəhaliyyəyə qarşı terror hücumlarına göz yumduqları üçün Beynəlxalq media qurumlarına tənqid edir. Azərbaycan Respublikası prezidentinin köməkçisi Hökmay Xaciyev isə çıxışında Türk Şurasının 2009-cu ildə imzalanmış Naxtivan sazişi ilə böyük yola çıxdığına qeyd edib. Həmçinin bildirib ki, təşkilatın qarşıdan gələn sammitində çox vacib qərarların qəbul edilməsi gözlənilir. Bu qərarların qəbul olunması ilə Türk Şurası beynəlxalq münasibətlərdə daha da təsisləşdirilərək güclü mövqeyə sahib olacaq. Sayın Üzeyir Kürsü. İndi konseptimiz bundan ibarət el ki, biz Bakıda keçirdiyimiz görüşümüzün davamı olaraq bütün türk dünyası çərçivəsində, yəni türk şurası çərçivəsində media platformasını daha da inkişaf etdirərək və nəticə itibəsiz bu gün gördüyünüz kimi burada təkcə dövlət mənsubları deyil, bilavasetə media mənsubları iştirak edirlər. Amacımız və niyyətimiz odur ki, media mənsublarımız arasında birbaşa təmaslar qorusun. Bu film sənayisindən başlamış, orta sənətli filmlərdən başlamış, tam müxtəlif sahələrdə əməkdaşlığımız inkişaf etsin. Medya forumumuz Sayın Cumhurbaşkanımızın açık ve net bir şekilde ifade ettiği daha adil bir dünya mümkün yaklaşımı çerçevesinde aslında dijital alanda geleneksel medya alanında da adaletsizliklerin ortadan kaldırılması, Türk dünyasının bütün dünyaya kendisini gerçek anlamda anlatabilmesi, Türk dünyasına karşı yürütülen dezenformasyona karşı mücadele edilmesi noktasında önemli bir adım. Biz bu adımla sadece devletler arasındaki münasebeti değil, kamuoylar arasında, Türk dünyasında, milletler, Türk milleti arasındaki ilişkiyi, münasebeti de arttırmak istiyoruz.